Sabahınız hayır olsun. Biz size Füzuli'den haber verdik. Bir neçə dəqiqədən sonra Füzuli'den, Horadiz postundan Laçın'a yola düşeceğiz. Burada Laçın'da Mənəvi Təyirlərin Təbliği Fondu və Azərbaycanda fəaliyyət göstərən Alban Udi Hristiyan icmaları ilə birlikdə Laçın'da Ağoğlan məbədini ziyaret ediləcək Pasxa bayramı münasibətilə və orada yollar nəzərə alınaraq Müdafiə Nazirliyi tərəfindən ayrılmış xüsusi avtobuslar vasitəsilə biz buradan Laçına yola düşəcəyik. Qeyd edim ki, orada Hristiyan icmaları və digər nümayəndələr dualar oxuyacaq, şamlar yandıracaqlar və biz də növbəti saatlarda elə orada o baş verən hadisələrlə, orada baş verən xəbərləri sizin diqqətinizə çatdıracağıq. Odur ki, realı izləməkdə davam edin.